deputatlığına namizədə. Buyur. Bu insanlar 17 saylı yasama seçki dairəsində mənim seçicilərimdir. Mənə müraciət edədilər ki, belə bir problemləri vardır. Mən də siz sağ olun, dəvət elədim ki, özünüz işıqlandırasınız. Bu adaşımdır. Siz sakinsiniz burada. Özəl bir problem, nə baş verir? Sağ olun, gəlmişsiniz. Buyur. Bizim bu problem 6 ildir bu problemin içindeyik biz. Dəhşətli problemdir. Sağ olsun bu Cavad Cavadov bizim deputatlığa namizədimiz. Ona müraciət elədik. O da söz verdi, sözünün də üstündə dayandı ki, mən çəkiliş qrupasını gətirirəm. Nə dərdiniz, səhviniz var deyərsiniz. Buyurun, dərdinizi deyin. Bax, bir, mən 53-cü ildə bu bina tikilib. Mən 62 yaşım var. 57-ci ildə bu binadan olmuşam. Düz 6 ildir bizim narahatçılığımız, əzab, əziyyətimiz bu kafe açılandan sonra olur. Bu kafe açılandan sonra. Bax, səs-küy, musiqinin səsi, bura gələn müştərilərin səsi, əxlaqsız ifadələr işlədirlər, səs-küy işlədirlər. Qəlyanın iyindən ümumiyyətlə oturmaq olur. Neçə ildir ki, bura açılıb? Bura 14-cü ildə. Deməli, bununla bağlı hansı qurumlara müraciət etmişsiniz? Bu ilə əlaqədar çox quruma. Deməli, kollektiv şəkildə biz, deməli, bütün instansiyalara, Daxili İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Komitəsinə, Ekologiya Nazirliyinə, MÇS, Fövqəladə Hallar Nazirliyinə, Bakı İcra Hakimiyyətinə, Yaşama Orqanı İcra Hakimiyyətinə, daha belə bir instansiya qalmadı ki, biz bunu müraciət eləməyək. Nə oldu? Gəlirlər, fakt təhsini tapmır, çıxıb gedirlər. Hətta bir dəfə Daxili İşlər Nazirliyinin nümayəndəsi gəlmişdi. Səhər saat 10-da gəlib oturub burada. Xəbər göndərir ki, sakinlərə, şikayət yazmışsınız, gəlin burada izah et. Deyir, akşi, biz bu kafeydən şikayət eləmişik. Kafeyin ərazisində oturub çay, kofi içirik, sakinlər deyir, gəl izah. Deyirəm, ay polkovnik, siz saat 8-dən sonra gəlin axşam. Bakı İcra Hakimiyyətindən gəlmişsiniz. Qardaşım, pressiyonu göstər. Pressiyonu, deyə, vəsiqən burada, Görürsünüz vəsiqən, niyə görə müsahibə vermək istəmirsiniz? Sakinlər sizə müraciət etdilər, şikayətləri ilə bağlı. Niyə görə özünüzü adi vətəndaş kimi təqdim edirsiniz? Siz axı vəzifə başındasınız hal-hazırda. Niyə görə müsahibə vermək istəmirsiniz? Sakinlərin problemi ilə maraqlandınız mı? Kollektiv deyir ki, o şikayətimizi eləmişik. Fərdi şəkildə şikayət eləmişəm. Daha doğrusu, övladım eləyib. Prezidentə məktub yazmışıq. Prezident, deməli, tədbir görülmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə göndərir həmin məktubu ki, tədbir görülsün. Mənə nə cavab versələr yaxşıdır? Mənə cavab gəlir ki, Yasama Oyağın İcra Hakimiyyətinə, o əzizəzi onun vaxtında. Mənə cavab gəlir ki, sizin problem araşdırıldı, tədbir görmək üçün JK mənzil istismar sahəsinə göndərmişik, buranın rəhbərliyi ilə profilaktik söhbət olar. Bu nə deməkdir? Bu insanları dolamaqdır, ələ salmaq deməkdir, bu nə deməkdir? Bu qədər insanları zülm eləyərlər. Bundan başqa, bax bu içəri bu şəxsi mülkiyyətidir. Düzdür, şəxsi mülkiyyətidir. Mən bir söz demirəm, yaxşı, bax, bu ərazi var, oğlum, çək, baba, buranı. Baba, bu onun şəxsi mülkiyyətidir, nə qədər qanunlu, qanunsuzdur bu. Qaba, bu da, bax, piyada çəkisi olur. Orada bir 3-4 metri yol olur. Səkini də zəbt edir, cəmatın istirahat elədiyi yer olur. Onu da zəbt edir, yolu da zəbt edir. Bu obyekt, bilmirəm bunun yiyəsi xəstədir, nədir, bilmirəm bu təmir xəstəsidir. İnandığım sizi 14-cü ildən hər il
Burada təmir gedir. Bax bu cür sökürlər. Bu təmir var idi burada. Super təmir idi 5 ay bundan qabaq eləmişdilər. İndi də söküblər. 5 ayda bunun dırıltısından baş verilmiş yer. Özünüz də bu problemi işıqlandırdınız. Yəni bu məsələlər burada səsləndirilən problemlər çox ciddi problemlərdir. Sakinləri narahat edir. Onlar diqqətlə araşdırılmalıdır və qanuni tədbirlər görülməlidir. Ən azından insanların tüstüdən əziyyət çəkməsi, qəlyanın tüstüsündən, sonra torpaqla bağlı araşdırılmalıdır ki, buranın sənədi vardır ya, yoxdur, yoxsa öz başına zəhmdir. Bu bütün hamısı araşdırılmalıdır. Yəni bu insanların problemlərini dinləyən mütləq olmalıdır. Yəni biz məcburuq beləcənə internet mediyada işıqlandıraq. Səs tam ışıqlanandan sonra ümidvaram ki, onun bu problemlər daha ciddi araşdırılacaq dövlət qurumları tərəfindən, amma biz də bunu nəzarətdə saxlayacağıq və qanuni tədbirlər görülməsini tələb edəcəyik. Deməli, Cavad bəy, az öncə Bakı İcra Hakimiyyətindən nümayəndə gəlmişdi və bizə müsahibə vermək istəmədi və birinci ilk dəfə özünü oranın nümayəndəsi kimi tanıtdı, ondan sonra dedi ki, mən Bakıya oranın nümayəndəsidir. Yəni, bununla bağlı nə deyə bilərsiniz? Nə dedilər? O, Yasamal İcra Hakimiyyətinin nümayəndəsi idi. Sakinlər zəhv vurmuşdu və o adla bura gəlmişdi. Yəni, biz onu tanımırıq, amma ondan az öncə, yəni telefonla da danışılırdı, dedi, mən çatıram bu əraziyə. Təbii ki, bura gələndən sonra özünü təqdim eləməkdən imtina elədi, amma o rəsmi dövlət məmuruydu. Bu da xoşa gəlməz haldır ki, gəlib insanları dinləyə bilərdi. Problemlərin həllində heç olmasa bir vəd verə bilərdi, amma bunu da eləmədi. Çıxdı getdi, hələ bir jurnalistlərə də müəyyən narazılığını bildirdi. Amma bu ki, bizim işimiz ancaq ondan ibarətdir ki, problemlər həll olunsun. Bu boyda sakinlərin hüquqları pozulmasın. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olun.